Siz hansı səbəbdən bugün Ədliyyə Nazirinin önünə gəlmişsiniz və etiraz edirsiniz? Əvvəlki dəfə mən burada etiraz eləmişdim. Ondan bağlı idi ki, icra məhkəmə qərarı icra olunmur və mən demişdim ki, o plakatda daha əvvəlki etirazda çıxış eləyəndə demişdim ki, Ədliyyə Naziri Fikrət Məmmədovla görüşmək istəyirəm. O görüş alınmadı, amma Fikrət Məmmədovun köməkçisi və icra baş idarəsinin rəisi ilə mən görüş elədim. Amma hal-hazırda Fikrət Məmmədovun məhkəmə qərarının icra etməsi tələbi ilə mən bura çıxmışam. Ona görə ki, hələ də Yasamal İcra və Probasiya Şöbəsi məhkəmə qərarını icra etmir. Bu iş 4 ildir icra olunmur. 4 ildir bu iş icra olunmur. Prezident administrasiyasından cürbəcür adamlar bu işə müdaxilə edirlər, tapşırırlar bu işi və iş icra olunmur da. Yəni bu 4 ildir təsəvvür edin ki, məhkəmə qərarını bir oyuncağa çeviriblər. Məhkəmə qərarı nəyə bağlıdır? Məhkəmə qərarı ondan bağlıdır ki, əslində sadə bir şeydir. Mən uşaqla görüşməliyəm, amma burada məmurların öz başınalığı ilə bağlıdır. Yəni burada konkret bu iş onlandırdı ki, yəni prezident administrasiyasından, yəni hansısa bir adam tapşırır bu işi. Yəni iş belədir ki, bilirsiniz necə, hansısa bir iş burada Azərbaycanda nəsə eləmək istəyirsənsə, sən ya bu işi pulla həll eləməlisən, ya da tapşırmalısan. Başqa yolla olmur. Yəni bir qədə prezident administrasiyasından bir qədə zəng eləyəcək, mənim işimi tapşıracaq. Bu nə qədər, yəni normaldır. Bu nə qədər haqlıdır. Yəni mən belə sistem istəmirəm. Yəni sistem belə işləməməlidir. Sistem belə işləməlidir ki, məhkəmə qərarı qanun səviyyəsindədir. Qanun səviyyəsində olan məhkəmə qərarı da icra olunmalıdır. Zəhmət olmasa gəlin qəbul şöbəsinə. Qəbul şöbəsinə. Məni bizə artıq qəbul eləyə, çox xahiş edirəm. Mən qəbul şöbəsinə getməyəm. Yox, getmə. Gəlin, zəhmət olmasa. Yox, artıq qəbul eləyiblər. Mirzəyev Fərid. Artıq qəbul eləyiblər. Yox, mən getmirəm. Mən getmirəm. Bir də deyirəm. Mən dünən sizə növbəti Fikrət Məmmədov bu icra etsin. Yox, xeyr olar. Bundan bağlı zəhmət olmasa gəlmirəm. Gəlmirəm, aç, artıq. Yasin də mən nə deyirəm? Yoldaşa mane olmayın, çox xahiş. Buyurun, burada, burada, burada yer var. Keçsin də, mən nəyinə, mən nəyinə, mən azıq. Yox, mənim, gəlin. Yox, mən getmirəm, baxın. Yox, yox, getmirəm. Nə, əsassız görüşləri siz nə eləyirsiniz? Əsassız görüş nə edirsiniz siz? Əsassız, görüş olursa, mənəsə, Ədliyyə Nazirinin köməkçisi mənə deyir ki, mazini getirsin, mən söz verirəm. Gəlin, gəlin, yox, yox, mən plakatı oxum, bunu tələb edirəm. Eşdirsiniz mənə, biz sizin qəbulunuzu keçin, təşkil elədiniz. Təşkil elədiniz, söz verdiniz ki, icra olunacaq. Biz sizi bununla mı qəbul etdik? Yox, yox, mən deyirəm, mən deyirəm. Mən deyirəm ki, burada bu qədər yer var. Siz it öyrətməyin, məlim. Qardaş, hara gedir, gezsin. Kömək istəməyə gəlib, Ədliyyə Nazirinə gəlib. Yürəsində, yürəsində. Yürəsində, mən də çəkirəm. Siz şunlar istəməyəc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 ə
Ben o kabla gelmemişim, ben o çaymaya gelmişim. Fikret ben, ne dur, gel buraya.
Kardeş, gel. Sizin elədiyiniz qeyri-qanuni hərəkətdir. 4 ildir ki cür eləmir. Elxan bəy, ona sözlüsün. Ona sözünə layiq ifadəli istifadə. Hansı ilə layiq idi? Sən mənə 4 ildir mənim 4 ildir icra eləmirsiniz məhkəmə qərarını. Qəbul edə bilərsiniz. Kimsiz bunu sürürsünüz? Bu mənim mülkiyyətimdir. Qəbul edə bilərsiniz. Hansı mülk? Sən mənə lazımdır ki boş-boş ağır. Mən bambulu sayır sənin babini. Fikrat Məmmədov çıx bura. Gektar çıxmır. Layiq hərəkət eləmir. Elə eləyirəm bir. Layiq hərəkət eləmir. Layiq deyil bu. Bu mənim hüququmdur. Mən sizi tanıyıram. Mən, tanımırsınız. Mən 2 dənə universitet qurmuşam. Siz vətəndaşı bambılı yerə. Siz də qulsunuz. Siz qulsunuz. Siz qulsunuz. Söydə olmaz. Belə olmur. Nə sözüm var? Siz qulsunuz. Qulsunuz siz. Sizin də hüququnuz. Mən sizə görə çıxmışam bura. Biz də sizə görə burdayıq. Ha siz bambılı yerinə salmışsınız adamı. Bambılı yerinə. Fikrat niyə ay kişi? Bu adil nazirdir. Vətəndaşın qulluqçusudur. İcazə verin sizi qəbul edək. Gəlin. Mən getmirəm. Məsələ nədədir? Ay kişi, məsələ nədədir? İcra məmuru telefonu söndürür. Burada yox. Gəlin. Gəlin. Yasamal icra probasiya şöbəsinin rəisi telefonu söndürüb. Siz bambılı yerdə salmışsınız insanları. Nəyə, nəyə? Yaşında mən o gəlsin. Beynim də yaxşı etmək. Mənə parmağım olmuş ki. Mən eşmə qalıb o özüm var. Belə deyim, 18 yaşlı keçmiş adamdır. Mənim uşağım deyil. Niyə də niyə söndür? Telefonu siz söndürməsin də onu gəlir. Ha mənim, gəlsin, o da gəlsin. Ha qardaş, mənim nə işimiz qalıb? Mən Elxan bəy, ay Elxan bəy, gəlin, gözləyirsiniz, gəlin. Baxın, vətəndaşın etirazını, bu mənim qarşısında sorumluluğumdur. Yekunlaşdırın, yansın qəbulu. Okey deməyim nəyimə lazımdır, özü bilər, o göz qərarını verən adamdır. Siz yekunlaşdırın, yansın qəbulu. 15 yaş yox, 15 yaş yox, 16 yaş yox, 18 yaş yox. Sizə görə o buradadır, siz yekunlaşdırın. Mənə görə orada, burada, mənə görə burada deyirik, məhkəmə qərarının icra olunmaması görə burada. Burada qərar icra olunur. Yaxınlaşdım qəbula, biz də lazım qəbulları qeyd eləyəcəyik. Etiraz eləyən odur, mən deyirəm ki. Etiraz eləyən odur. Niyədir, niyə? Necə yəni niyə? Niyə səbəb göstərir, mən də yaxınlaşdım. Siz buradasınız, o insan orada durur, getmir. Niyə getmir? Niyə getmir? Adam ona görə getmir ki, onun məhkəmə qərarı icra olunmur. Ona görə gəlibdir. Burada məhkəmə qərarı icra olunmur. Yaxınlaşdım qəbul. Harada olur bəs? Baxın, vətəndaşa münasibət belədir. Qədədən bəy çıxmaz. Mən sizə bəy deyirəm. Elxan bəy, gəlin bəy. Başa düşdüm, bilsiniz necə? Yaxınlaşın. Haray, haray. Qəbulə yaxınlaşın, biləyin nədir? Qoy gəlsin bura. Kim gəlsin? Nə də bilirəm, kim gəlmək istəyir? Burada sizin məsələniz həll olunmur, məlim, gəlin. Yox. Sivil ölkədə yaşayır. Ay şey, nəyə gələ? Nə sivil ölkədə? Sivil ölkə budur. Bu hərəkətdir, yaxşı. Başqa nədir? Bəs 4 ildə icra etmir sizi. 4 ildə icra olunmur. Qəbulda olmuşsunuz. Olmuşam. Söz verir, bir kişi kimi söz verir. Çox gözəl. İcra baş idarəsi, İcranın nazirin müavini. Gəlin görəyin başqa nə tür kömək eləyə bilər. Yaxınlaşın, zəhmət olsun. Mən yox, baxın. Çağırırsınız, papaxa çağırırım. O da qanunsuz olacaq. Bura mənim dayanıb diqqət eləməyə mənim hüququmdur. Bir dəqiqə. Bir də mən sizə baxın. Nə acizadır, bəsdir. Biz də kömək eləməyə. Mən bir də deyirəm. Baxın, xəbərdarlıq eləyirəm ki, digər aksiyalarda eləyirəm. Bununla mən rəsmi müraciət eləyirəm. Nə nə yapsın? Adam apara bilmirsiniz, mənim üstümə niyə durmaq sənəyə? Belə də jurnalist durmaq. Elxan bəy, jurnalistlər sənə də təqdim edəm. Fərqi yoxdur. Konstitusiyaya görə hər bir vətəndaş jurnalist funksiyasını oynaya bilər. Məlumat yığa bilər, toplaya bilər, yaya bilər. Onu izah elədim mən onu. Hə? İzah eləmişəm. Hə, izah eləmişəm. Görürsünüz, vətəndaşın sözünü gəlib Ədliyyə Nazirin əməkdaşı götürücü. Sizi qəbula dəvət edir. Bu bambıllıqdır, bu bambıllıqdır. Bəli, təhqiramı ifadələrdən çox xahiş istifadə eləmir. Çox xahiş istifadə eləmir. Sivil qaydada gəlmişsiniz bura, siz qəbul eləməkdir. Yaxınlar. Sivil qaydada mən dayanmışdım. Niyə mənim plakatımı çıxmışsınız? Kimdir bu sifat? Sizin bu əməkdaş, buranın əməkdaşı. Bu plakatla gəlmək icazəniz birinci növbədə yoxdur. Niyə? Yoxdur icazə. Yoxdur. Qabaqcadan xəbərdar eləməklə qeydiyyatdan keçməklə siz kim sizə? Aksiya keçirə bilərsiniz. Kim sizə? Nə yaxşı? Nə yaxşı qanun. Elə elə. Elə də 4 ildir. Siz qəbul istəyirsinizsə? Yox. Mən qəbul istəmirəm. Keçən dəfə qəbul. Yox. Bir dəfə qəbulu təkrar neçə dəfə sizin qəbul təşkil edir? Bir dəfə qəbulunuzu. Bir dəfə cəri təşkil eləmiş. O da aksiyadan sonra. Yox, yox, bilmirəm. Plakatdan məhz tələbimi yazmışam. Fikrət Məmmədov, məhkəmə qərarını icra et. Oturma, bu vəzifə sənin
qohumluğuna görə verilməyib. Sən vətəndaşın qulluqçusan. Sən işləməlisən qulluqçusan. Biz ona görə sizi qəbula çağırırıq. Qəbul nədir? Oturacaq deyəcə, bilirsən belə yola ver də. Gəlib bambılı qabağı var. Bir də elə yola versin getsin. Belədir. Belədir. Vətəndaşı bizim ölkədə vətəndaş bambılı yerinə qoyulur. Vətəndaş belədir. Deyə hamıda. İlham Əliyevin xəbəri yoxdur. Yox, xəbəri yoxdur, qoy getsin xəbəri olan gəlsin də. Belə şey olar. Necə olur ki, prezidentin heç nədən xəbəri yoxdur? Belə şey olar. Biri olsun ki, nəsə bağlı bir şeydir. Siz qəbulda olmuşsunuz, qəbul sələ araşdırılır. Hələ siz cavab verilməlidir hələ. Qəbulun nəticəsini gözləyirsiniz və növbəti qəbula biz sizi qeyd edəcəyik. Məhkəmə qərarını hansısa prezident administrasiyasından bir dənə qədə zəng eləyib məhkəmə qərarının qanun statusunda olan sənədi ləğv eləyirsə, dayandırırsa, onda bu nə deməkdir? Nə deməkdir? Ölkə kimin üçündür? Kimin üçündür? Bəy üçündür? Ölkə vətəndaş üçündür. Vətəndaş üçündür. Məhkəmə qərarı icra olunmalıdır. Amma elə deyil, dediyimiz kimi deyil. Gəlin, qəbula nə gəlir? Orada adamı qəbulda siz yola verir. Gəlir bir az şirin sözlərdən danır. Bir söz deyirsə, ədliyyə nazirinə yaxınlaşır. Güvənlisiz yaxınlaşır. Yox, mən bunu ictimaiyyətin qarşısında bir dəfə güvəndim, o mənə heç bir şey, tədbir görürsünüz. Vətəndaşa siz niyə jurnalistə müdaxilə edirsiniz? Siz nəsə sual vermək istəyirsiniz? Yox, sual verir, eşək, başqa heç nə demədi qədər. Hara, mənə nə işim, o bilər də. Siz vətəndaşla probleminiz əl edin, mənə yox. Sizinlə vətəndaş qapıda, nə gizlənib orada? Qanuna görə məmurdur da, özünü təqdim eləməlidir. Kimdir o məsələn, vətəndaşın mülkiyyətini cırır, plakatı cırır? O nə demək? Məsələniz ilə icra işi ilə bağlı. Olunmu? İcra olunmu? İcra, baxın, görün, dövlət orqanı məmurları, icra məmurları, gəlirdən borçlu evdən qovulur. Niyə qoymursunuz? Bana mən məcburam artıq fırıq siz çəkəm. Borçlu evdən qovulur. Siz onunla probleminiz əlinir, mənlə yox, mənlə probleminiz yoxdur sizin. Görün nə gündədir ki, məhkəmə qərarı... Deyirəm ki, Kirkuklanza Temur Kərimoviyyə çıxacaq da. Sən ki, ümumiyyətlə siz kimsiniz, qarşıdan siz formada? Polis. Polis üçün sonra patıqanı mənə baxdım. Amma siz niyə jurnalistdən əsəb jurnalist deyiləm. Mən yolda yolda gecə bir avarayam. Çəkirəm, bax, belə kemistir çəkirəm. Jurnalist deyiləm mən. Şəxsiyyət vəsqəm də maşınladır. Portalımız var, bunu çıxır. Temur Kərimov. Sən nə ixtiyar var mənə çəkir? Mənim var ixtiyar. Siz vəsvə başındasınız. Mən gəlib evinizdə çəkmirəm sizi. Mən vəsvə başındasınız. Vəsvə başındasınız. Küçədə niyə durursunuz? Mən bayırdayam. Bayıra niyə gəlirsiniz onda? Mən bayırdayam. Bayırda susa fərqi yoxdur. Mən bayırdayam. Sizin məni... Eləməyin, eləməyin. Bax, hörmətsiz eləməyin. Hörmətsiz deyil, siz edin. Eləmirəm, neyin edin? Mən adi vətəndaşam, Temur Kərimov. Mən sənə icazə vermirəm mənə çəkirəm. Niyə ki? O mənim kondisyon uyğun icazə verir. Harada çəkirəm mən sizi? Ha, qardaş. Babamı mən buradayım. Aha, buradasın. Sizin nə ixtiyarınız var mənə çəkirsiniz? Siz niyə gəlmişsiniz bura? Ha, qardaş. Nə ixtiyarım var? Vətəndaş çəkirəm mən. Vətəndaşam, yolla keçirəm. Yox, müəllim, sizin dediyiniz ayrı məsələdir. Valla ayrı məsələdir sizin dediyiniz. Vəsqəbi göstər. Qardaş, vəsqə Temur Kərimovda portalım var da sizin üstü. Nəyi? Jurnalist deyiləm, adi vətəndaşım. Jurnalist deyilsən, siz çəkirsiniz. Niyə, kim deyil onu? Çəkirsiniz. Onu kim deyil? Çünki mən xidmət başında sən mənim üzümü çəkənməzsən. Sən jurnalist deyilsən, siz çəkənməzsən. Niyə ki? Səsimi yaza bilərsən və yaxud da görüntünü aşağı hiss etsin. Harada deyilir, harada olsun. Qanun vericilik. Mən də zəng edəm sizin mətbuat xidmətinizə. Deyəcəm ki, familiyanızı deyil. Adım Alılı Xəyaldır. Zəng vurub kimə istəsən deyərsən. Kim kimdir? Xəyal Alılı. Qardaş, mənim ixtiyarım var, heç əlməyəm, sən ətədir. Bu adam buraya elə belə gəlməyibdir. Və siz də buraya yaxınlaşdınız, bu adam problemlər eləmək, düzdürmü? Deyirəm ki, biz əlimizdən gələn qədər köməkli eləməyə çalışırıq. Birbirimizə hörmət nə yanaşaq? Mən hörmət istəyirəm. Pres vəsiqəmiz üzərimizdə sizə təqdim edin. Üzərimizdə... Pres, mənim maşınımdadır maşınım. Gələk maşına yaxınlaşaq, maşınım. Gəlin, gedək, göstər. Hazırda məndən vəsiqə istəyirlər. Siz mənə qəşək tanıyırsınız, deyilədə. Valla qəşək tanıyırsınız.